ərazisində qərargah, əsgər yataqxanası, əsgər yeməkxanası, o cümlədən 30 mənzilli zabit yataqxanası inşa olunub. Ərazidə yaşıllaşdırma işləri görülüb. Burada həmçinin Qaravul məntəqəsi, hamam və camaşırxana otaqları fevralın 1-dən fəaliyyət göstərir. Lakin xatırladaq ki, 2014-cü il sentyabrın 22-sində Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanı Cənab İlham Əliyevin Qəbələyə səfəri zamanı hərbi hissənin açılışı baş tutub. Daha sonra isə Daxili İşlər Naziri General Polkovnik Ramil Usubovun və Daxili Qoşunların Komandanı General Leytinant Şahin Məmmədovun iştirakı ilə hərbi hissəyə döyüş bayrağı təqdim edilib. Hərbi hissənin şəxsi heyəti əsgər və zabit nüfuzunu daim uca tutur. Üzərinə düşən vəzifələri layiqincə yerinə yetirir. Bu baxımdan sıra hazırlığı məşqlərinə ciddi fikir verilir. Əsgərlər məşqlər zamanı verilən komandaları uğurla yerinə yetirir və nizamlı hərəkətlər nümayiş etdirirlər. Jilyen, beri, sağa, dün, addımla, marş! 1, 2, 3, 4. Hərəkət, diqqət, sağa! Bir hissədə şəxsi heyətin praktik təlimləri ilə yanaşı, nəzəri məşğələlərə də önəm verilir. Bu baxımdan ictimai-siyasi dərslərdə aktual mövzular tədris edilir. Biz hərbi hissədə çəkilişdə olarkən bunun əyani şahid olduq. Daxili qoşunlar 12 mart 1992-ci ildə Ağdam rayonunun Pabravənd və Güllücə kəndlərində ilk döyüşünə başlamışdır. İlk döyüşünə başlayarkən daxili qoşunlar şəhidlərimizə milli qəhrəmanlarımızı tanıtmışdır. Daxili qoşunlar milli qəhrəmanlarını kim saya bilər? Mən Kisal Şəhşmərov, daxili qoşunlar milli qəhrəmanları, Polkovnik Məmmədov Sahil Ələmdaroğlu, Kapitan Ərazov Ənvər Talışoğlu, Baş leytenant Qulev Mətrəb Kamranoğlu, Baş leytenant Yahya Vəlişat Məmməd Ənifoğlu. Hərbi hissədə şəxsi heyətin fəaliyyəti bütün parametrlər üzrə əlaqəli şəkildə həyata keçirilir. Əsgərlər günün nizam qaydasına uyğun olaraq müvafiq saatlarda yemək masasına əyləşirlər. Əsgərlərin sağlam olması üçünsə onlara gündəlik yüksək kalorili yeməklər verilir. Hərbi hissədə əsgərlərin sağlamlığı hər zaman diqqət mərkəzindədir. Səhiyyə mütəxəssisləri onların səhhətini vaxtlı-vaxtında müayinə edir və lazımi tədbirlər görürlər. Hərbi hissədə şəxsi heyətin səliqə səhmanına və gigiyena məsələlərinə də böyük əhəmiyyət verilir. Əsgərlər müasir avadanlıqlarla təchiz olunmuş məişət otaqlarından, o cümlədən hamam və camaşırxanadan istifadə edirlər. Daxili qoşunların əsgərləri həmişə yüksək əzmkarlıq və intizam nümayiş etdirirlər. Bunu Qəbələdəki Ensali hərbi hissənin timsalında açıq-aydın görmək mümkündür. Əlbəttə, nailiyyətlərin arxasında hərbi hissə rəhbərliyinin gərgin işi dayanır. Bugün daxili qoşunların sıralarına qatılan bizim hərbi hissəmiz yüksək nizam intizam, döyüş hazırlığı nümayiş etdirir. Bunun üçün də şəxsi heyət əlindən gələni əsirgəmir. Gördüyümüz kimi şəxsi heyət üçün bütün Respublika rəhbərliyi tərəfindən hər bir şərait yaradılıb. Şəxsiyyətin üzərinə düşən bütün məsuliyyətlər yerinə yetirilir. Bunun üçün də bütün hərbi hissənin şəxsiyyəti hər an qarşıya qoyulan tapşırıqlara hazır. Hələ perspektivlər, qazanılacaq böyük uğurlar qarşıdadır. İnşallah həmin uğurların ən möhtəşəmini, düşmən tapdağı altında olan torpaqlarımızı azad edəcəyimiz günü gözləyirik. Vaxt gələcək, daxili qoşunlarımızın əsgərləri öz şərəfli missiyasını işğaldan azad ediləcək Qarabağ torpaqlarında da həyata keçirəcək.